Tamaşaçılar, biz devam edirik və artıq sonuncu mövzumuza keçid almaq istəyərdik, mövzu müzakirəmizə. Çox aktual bir məsələ ətrafında hal-hazırda bir söhbət edəcək. Ünvanlı sosial yardımla bağlı bilirik ki, yeni qaydalar olacaq, artıq nəzərdə tutulub. Necə ki, karantin yumuşaldılıb, karantin qaydaları. Həmçinin sosial yardımı da əldə etmək üçün qaydalar yumuşaldılır. Necə olacaq? Bu barədə təbii ki, bizim qonağımız məsələyə aydınlıq gətirəcək. Qonağımız isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Babək Hüseynovdur. Babək müəllim, xoş gəlmisiniz. Salam, sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Və Babək müəllim, əslində bu xəbər çıxar-çıxmaz müzakirələr başladı ki, dəyişiklik necə olacaq, nə idi əvvəl və yaxud da bu sadələşdirmə daha çox mu belə deyək, vətəndaşları əhatə edəcək? Bütün bu sualları sizdən dəqiqləşdirək. Ardınca vətəndaşlarımızın da fərdi qaydada sualları var. Bəli. Deməli, bildiyiniz kimi ölkəmizdə az təminatlı ailələrin sosial müdafiəsini təmin etmək məqsədilə ünvanlı dövlət sosial yardımı uğurla tətbiq edilir. Hələ cari ilin əvvəlində cənab prezident tapşırıq vermişdir ki, ünvanlı sosial yardımların az təminatlı ailələrə daha da əlçatan etmək üçün müvafiq dəyişikliklər hazırlansın. Məhz bu tapşırıqdan ileri gələrək, Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən ünvanlı dövlət sosial yardım haqqında Azərbaycan Respublikasının qanununa müvafiq dəyişikliklər özündə ehtiva edən layihə hazırlanmış və adiyyat üzrə təqdim edilmişdir. Hal-hazırda layihə baxılması üçün Milli Məclisdədir. Ümumilikdə qanuna bir neçə dəyişiklik olacaqdır ki, bunların da hər biri vətəndaşların vəziyyətini yaxşılaşdıran hallardır. Hansı hallardır? Bunları sadalasaq, əgər əvvəlki redaksiyada ailə tərkibindəki dəyişikliklər nəzərə alınırdısa, yəni bu barədə vətəndaşlar məlumat verməyə borçlu idilərsə, artıq bu borc götürülür. Necə yəni, məsəl üçün, kimisə övladı dünyaya gəldi və yaxud ünvanlı sosial yardım aldığı müddətdə kimsə hərbi xidmətə getdi, hərbi xidmətdən gəldi və yaxud hər hansısa bir ailə üzvü vəfat etdi. Bu barədə mütləq ailələr məlumat verməlidirlər və məlumat vermədikləri halda sosial yardım ödənişi dayandırılırdı və bir il müddətində imtina edilirdi. Artıq bu məhdudiyyət ortadan götürülür və təyinat dövründə ailə tərkibindəki dəyişikliklə bağlı heç bir məlumat verməyə ehtiyac yoxdur. Digər bir dəyişiklik, əgər ailənin gəlirində baş verən dəyişikliklər var idisə və bu barədə 5 gün ərzində özü məlumat verməyə borçlu idisə, artıq dövlət orqanlarının elektron sistemlərindən əldə edilməsi mümkün olan bütün məlumatlar elektron qaydada nazirlik tərəfindən götürüləcək və vətəndaşlardan bundan bağlı hər hansısa bir məlumat verməyə ehtiyac olmayacaq və elə bir gəlirlər var ki, bu məhz vətəndaşların özlərinə aiddir. Onlar elektron sistemdə yoxdur. Məsəl üçün, şəxsi yardım təsərrüfatda olan ev heyvanlarının sayı. Bu barədə məlumatlar əgər dəyişiklik olarsa, onlar üçün məlumat vermə müddəti 5 gündən 15 günə kimi artırılır. Bu da onların xeyrinə olan şeydir. Bir çox hallarda imtinalara səbəb olur. Daha çox bir məsələ vardı ki, orada şərt idi ki, ailənin hər hansı bir üzvü işləsin. Elə deyilmi? Ünvanlı dövlət sosial yardımı ümumiyyətlə özlərindən asılı olmayan səbəbdən az təminatlı olan ailələrə verilir. Özlərindən asılı olmayan səbəblər isə ailədə əmək qabiliyyətli ailə üzvünün olmamasıdır. Ailənin əmək qabiliyyətli üzvünün 8 yaşına çatmayan uşağa qulluq etməsidir. Birinci dərəcəli əlilliyi olan şəxsə qulluq etməsidir. Sağlam imkanları məhdud uşağa qulluq etməsidir. Və yaxud 23 yaşına qədər ailə təhsil almasıdır. Digər bir tərəfdən, əgər ailənin əmək qabiliyyətli üzvləri işləyirlərsə və onların aldıqları əmək haqqılar adam başına böldükdə, adam başına düşən gəlirlər, ehtiyac miyarının həddindən, yəni 160 manatdan aşağıdırsa, bu halda da müraciət edə bilər. Razılaşın ki, əgər əmək qabiliyyətli elə mən olum, siz olun, hər birimiz bir ailənin üzvüyük, biz də işləməyib evdə otursaq, potensial olaraq az təminatlı olmaq riskimiz yaranır və ünvanlı sosial yardım üçün müraciət etmək riskimiz yaranır. Yəni, burada bir məsələ nədir? Daha çox narazılıq bildirirlər ki, mən onsuz da işləmirəm, bu sadəcə işləyən olan vətəndaşa verilir bu haradasa ödənişlər. Bax, bu məsələlər var. Belə hallardan ötürü məşğulluq xidməti orqanları tərəfindən günü bugün də aktualdır. Haqqı ödənilən ictimai işlər, eyni zamanda digər işlər var. Vakansiya bankı yaradılıbdır. İstənilən vaxt bu banka müraciət etməklə münasib işlə təmin edilmək üçün müraciət etmək olar. Digər tərəfdən, hal-hazırda olan dəyişikliyə əsasən, artıq ünvanlı sosial yardım özünə məşğulluq proqramı ilə bir vəhdət təşkil edəcəkdir. İnteqrasiya olunacaq. İnteqrasiya olunacaqdır. Artıq indiki redaksiyada öz əksini tapıdır ki, ailələr sosial yardım üçün müraciət etdikdə, onların evlərində bildiyiniz kimi maddi məşəl şəraitin müayinəsi həyata keçirilirdi. Artıq bu müayinə həm də dövlət məşğulluq xidməti orqanlarının yerli nümayəndələrlə keçiriləcək və ailələrin özünə məşğulluğa cəlb edilmə imkanları qiymətləndiriləcək. Əgər ailələrin belə bir potensialı varsa, həmin ailələr sosial yardım təyin edilməklə bərabər özünə məşğulluğa cəlb ediləcəklər, onlara aktivlər veriləcək. Yəni, layiqli əməklə məşğul olmaqla gəlirlərinin artırılması imkanı bütün az təminatlı, yəni sosial reabilitasiyası mümkün olan bütün az təminatlı. Onda belə çıxır ki, bu və digər şəkildə adam hətta işi olmasa belə, bu müraciət edirsə, ona alternativ bir iş təklif olunacaq ki, sən gəl bu işlə məşğul ol,
Bu sosial təsərrüfat sahəsi ola bilər, sosial xidmət sahəsi ola bilər. Düzmü başa düşdüm? İşlə məşğul. Əgər sizin əldə etdiyiniz əmək haqqlar adam başına bölgünüzdə yenə də ehtiyac miyarından aşağıdırsa, bu halda siz yenidən ünvanlı sosial yardım üçün müraciət edə bilərsiniz. Bununla bağlı müddət varmı ki, məsələn, yalnız 1 il, 2 il, 3 ay, 5 ay ərzində yəni həmin şəxslər bunu ala bilərlər? Yəni belə bir limit varmı? Ünvanlı dövlət sosial yardımı hal-hazırda edilən dəyişikliklərsən bu gün üçün 2 il müddətdə təyin olunur və bizim təhlillər onu göstərir ki, bu bir çox hallarda standartlarla da bir asıllıq yaradır, ələ baxımlıq yaradır. Uzun müddətdə olduğuna görə hər bir halda gəlib orada iştirak edib bu pulu əldə etmək istəyir və bu ələ baxımlıqlardan qaldırmaq üçün ünvanlı sosial yardımın təyinat müddəti də artıq bu dəyişikdən sonra 1 ilə sallanacaqdır. Yəni, sosial yardım təyin edildiyi ayın birindən etibarən 1 il müddətinə təyin olunacaq. Amma bir məsələ də var, çox üzr istəyirəm, elə bu azaldılma ilə bağlı mən qeyd eləmək istəyirəm. Məsələn, qeyd elədiniz ki, sizdə əgər, məsələn, elə insan var ki, o tələbədir, deyək ki, və ailənin imkanı yoxdur onun təhsil alınması üçün, həmin o qrupa aiddir bu insanlar. Adam birinci kursda oxuyub, tutaq ki, bir ildən sonra yenə də bu ikinci kursda oxumuş olacaq. Yəni, vəziyyətdə heç bir dəyişiklik yoxdur. Və yaxud da deyək ki, hansısa bir əlilliyi olan bir insanın ailə üzvü var ki, ona baxır. Və yaxud da 4 yaşında, 5 yaşında uşağı var ki, ona baxır. Bir il sonra yenə həmin uşağın 6 yaşı olacaq, yəni 7 yaşı olacaq. Yenə də bu kateqoriyadan çıxmır bu insan. O zaman nə etməlidir? Bilirsiniz, yoxsulluq dinamik bir şeydir, dəyişilən bir şeydir. Tələbə təqaüd alır, yəni yaxşı oxuyub təqaüd ala bilər və onu simullaşdırmalıdır ki, yaxşı oxusun və təqaüdlər də ötənilə artırıb da 50% yenə də artırılmağı söhbəti mövzudur. Digər tərəfdən, valideynlər hər bir halda işə cəlb oluna bilər. Ötənilə ərzində minimum əmək haqqı 2 dəfə artırılıbdır. Bu günləri minimum əmək haqqı 250 manat təşkil edir, ehtiyac miyarı məbləği isə 160 manat təşkil edir. Vəziyyət dəyişməsə, təkrar müraciət olmaq imkanı Vəziyyət dəyişməsə, təkrar müraciət etmək hüququ hər bir ailə üçün tanınır. Burada heç bir problem yoxdur və müraciətə əksinə, əslinə qalsa bir çox ölkələrdə təkrar müraciətlər zamanı məhdudiyyətlər qoyulur. Yəni deyir ki, sənə düşə biləcək pulun 50%-ni verirəm. Bizdə bu məhdudiyyətlər olacaq. Bizdə isə bu məhdudiyyət yoxdur. Təkrar müraciət etdikdə, əgər ailənin sosial yardım almaq hüququ varsa, ona düşən məbləğ tam şəkildə ödənilir və biz özümüz də başa düşürük ki, bəzi ailələr var ki, onları sosial reabilitasiya etmək mümkün deyil. Tək valideynli ailələr var, çoxlu sayda uşaqdır, valideynlərdən biri vəfat edib, tək ana böyüdür, tək ana. Biz bunları başa düşürük. Amma digər tərəfdən tam əmək qabiliyyətli ailə üzvü olan, 1-2 ailə üzvü olan ailələr də var ki, onlar ələ baxım öyrənirlər və işləmək istəmirlər, əmək bazarına qayıtmaq istəmirlər. Həmin o kimin ki ehtiyacı varsa, onların təkrar müraciət etmək hüququ həmişə saxlanılır və tam məbləğdə yararlanılır. Həmin, gəlin, son olaraq bu məsələyə aid olmaq. Çünki biz bu fikri söylədik, bu fikirdən sonra müxtəlif sənklər də gəldi ki, söhbət nədən gedir? Yəni, yeni qaydalara əsasən bu həm yardım olunacaq, həm də ailənin digər bir üzvü, əgər işdə təmin olunmayıbsa, bu sosial-ictimai işlərə cəlb olunacaq, elə mi? Baxın, müraciət edən ailədə, əgər işləyən yoxdursa, onlar yönləndirir dövlət məşğulluq xidmətinə. Hər hansı bir sosial işlə cəlb olunur. Əmək Nazirinin iki, belə deyək də, strukturu, dövlət məşğulluq xidməti və dövlət sosial müdafiə fondu. Bunlar bərabər əlaqəli şəkildə işləyəcək, bir vəhdət təşkil edir. Bir tərəfdə aktiv əmək bazarında iştirakdır, məşğulluq xidməti vasitəsilə olur. Digər tərəfdə reabilitasiyası mümkün olmayan, işləmək imkanı olmayan ailələrə dövlət sosial yardımının verilməsidir. Yəni, dövlət tərəfindən tam əhatə olunacaq bu asistəmatlarla. Onlara ya iş yerləri təklif olunacaq, ya ünvanlı dövlət sosial yardım təyin olunacaq. Ola bilər ki, bəzi hallarda ünvanlı dövlət sosial yardımı təyin edilməklə ailə üzvləri işləmək imkanı olan ailələrdə özünə məşğulluq proqramına cəlb edəcək. Cəlb olsun. Biz sizə işlərinizdə uğurlar arzu edirik. Düşünürəm ki, əslində bu yenilik kifayət qədər uğurlu bir yenilikdir. Uğurlar arzu edirik. Çox sağ olun. Çox sağ olun. Siz sağ olun.